Bu yaxınlarda baş nazir Paşinyanın Ermənistanın prosesləri ilə getməkdə ittiham edilməsinin yalan olduğunu dediyi müsahibəni oxuyanda çox təəccübləndim. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Ermənistan, Rusiya və Azərbaycan arasında üçtərəfli sazişdən danışarkən deyib. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov izah edib ki, vəzifələrdən biri Azərbaycanın əsas hissəsi ilə Naxçıvan arasında nəqliyyat əlaqələrini bərpa etməkdir. Prezidentlər Putin, Əliyev və baş nazir Paşinyan tərəfindən 2020-ci il noyabrın 9-da imzalanan sənəddə deyilir ki, həm dəmir yolu, həm də avtomobil yolu ilə hərəkət bərpa olunacaq. Onun mühafizəsini isə Rusiya Federal Təhlükəsizlik Xidmətinin sərhəd qoşunları təmin edəcək. Və mən bu yaxınlarda baş nazir Nikol Paşinyanın Ermənistanın proseslərini gitməkdə ittiham edilməsinin yalan olduğunu dediyi müsahibəni oxuyanda çox təəccübləndim. Qəribədir, çünki əslində Ermənistan əvvəlcə yoldan imtina etdi və yalnız dəmir yoluna sahib olmaqda israr etdi. Azərbaycan buna heç bir səbəb görmədi. Amma bizim vasitəçiliyimizlə razılaşdı. Sonra birdən Ermənistan dedi ki, Rus sərhədçilərinin iştirakı olmayacaq. Halbuki bu sazişdə açıq aydın yazılmışdı. Dedim ki, bu bizə aydın deyil. Dedilər ki, bunu biz özümüz edəcəyik. Azərbaycanlılar isə bildirirlər ki, Azərbaycanlıların Ermənistan ərazisindən keçərək Naxçıvana gedərkən ilk mərhələdə öz təhlükəsizliklərindən arxayın olması üçün inamsızlıq, hətta belə demək mümkünsə, düşmənçilik səviyyəsi hələ də çox yüksəkdir. Ona görə də bu danışıqların mümkünlüyü və ya olmaması çox vaxt həll edici rol oynayır deyə Lavrov bildirir.